Mən Aygün Qəhrəmanova, Elka Homes Türkiyədə əmlak şirkətinin Azərbaycan təmsilçisiyim. Şirkətimiz 2006-cı ildə Türkiyənin Alanya şəhərində yaranıb. Daha sonra 2012-ci ildə Türkiyə Qanunvericiliyi Azərbaycan vətəndaşlarına Türkiyədə mənzil alma hüququ verdikdən sonra, yəni 2012-ci ildə şirkətimiz Azərbaycanda fəaliyyətinə başlayıb və həmin ildən bəri fəaliyyətini davam elətdirir. Bizim işimiz Azərbaycanlı alıcıları Türkiyədəki lüks mənzil və villalarına qovuşdurmaqdır. Bunu ən etibarlı, ən güvənli yolla etmək, yəni Azərbaycanlı alıcıları Türkiyənin ən məşhur, ən etibarlı və ən böyük inşaat şirkətlərinin layihələri ilə tanış etməkdir. Şirkətimizin gələcək fəaliyyət planı dəyərlərimiz üzərində qurulub. Məqsədimiz daha çox Azərbaycanlıya etibarlı və güvənli şəkildə xidmət göstərməkdir. Belə ki, əslində bizim biznesimiz də kommersiya məqsədli bir biznesdir. Ancaq heç vaxt öncəliyimiz pul qazanmaq olmayıb. Və 2012-ci ildən bəridir ki, bu strategiya ilə işləmişik və növbəti planımızda yenə bunu bu şəkildə davam elətdirməkdir. Bir çox bizneslərdə olduğu kimi pandemiya və sərt karantin şərtləri təbii ki bizim fəaliyyətimizdə iflic etdi. Bunun əsas səbəblərindən biri Azərbaycan və Türkiyə arasında sərhədlərin bağlı olması idi ki, alıcılarımız rahatlıqla gedib gələ bilmirdi Türkiyəyə. Ancaq şərtlərin yumşaldılması, sərhədlərin açılması bizim yenidən fəaliyyətimizi bərpa eləməyinə səbəb oldu. Rəqiblərini yaxşı araşdırmış bir şirkət təmsilçisi olaraq deyə bilərəm ki, Azərbaycanda şirkət şəklində fəaliyyət göstərən yeganə Türkiyədə əmlak şirkəti Elka Homes-dur. Biz Türkiyədə 60-dan çox inşaat layihəsinin Azərbaycanda satış nümayəndəliyini həyata keçiririk və bu şirkətləri həmişə çox titizliklə, çox ehtiyatla seçmişik. Çünki videonun əvvəlində də dediyim kimi, öncəliyimiz daha çox pul qazanmaq yox, çoxlu etibarlı, bizə güvənən müştərilər qazanmaqdır. Biz satış öncəsi və satış sonrası xidmət göstəririk. Satış öncəsi xidmət nədir? Məsələn, siz Alanyada bir mənzil bəyənmişsiniz, gəlib ona baxmaq istəyirsiniz və biz sizə bir tur təşkil edirik. Gəlib yerində baxırsınız, mənzilə bəyənirsiniz, alırsınız və biz sizin bu xərclərinizi qarşılayırıq. Satış sonrası xidmət isə Türkiyədə mənzil aldıqdan sonra çıxarışın alınması, vətəndaşlıq və yaxud oturumun alınması, kommunal abunəliklərin alınması xidmətidir ki, biz bunları sizin əvvəlinizdən həyata keçiririk. Üstəlik, ən böyük üstünlüyümüz isə sizi məhz ən güvənli şirkətlərlə tanış etməkdir ki, onlar heç vaxt müflis olmayacaq, inşaatlar yarımçıq qalmayacaq və sizin yatırımınız heç vaxt batmayacaq. Biz Marsol şirkəti ilə bir ilə yaxındır ki, əməkdaşlıq edirik. Marsolun şirkətimizə dəstəyi yaratdığı imkanlar danılmazdır. Biz bir şirkət olaraq Marsolun keçirdiyi biznes görüşlərində aktiv iştirak edirik və bu qısa müddətdə hətta Marsol şirkətinin daimi dəstəyin və köməyini görmüşük. Azərbaycan bizneslərinə və eləcə də bizim şirkətimiz üçün yaratdığı bu imkana görə Marsol şirkətinin rəhbəri Tural Mustafayevə və Marsolun əvəzsiz komandasına təşəkkürümüzü bildiririk.